İstedad sərhəd tanımır. Burada toplaşanlar fiziki məhdudiyyətli olsalar da, sağlam ruha malikdirlər. Həyatın ağır sınaqlarından keçsələr də, ruhdan düşmürlər və istənilən halda vətənə xeyirli olmağa çalışırlar. Həyatı sevənlərindir. Yəni, mənim üçün heç də problem deyil, mənim əlilliyim. Mən əlilliyi sadə bir yaşayış tərzi kimi qəbul edirəm. Yəni, heç kəsdən fərqləndirmirəm özümü. Cəmiyyətdə də aktivəm. Bəlkə də mən sağlam olsaydım, tam fərqli bir həyat yaşayardım. Yəni, bu cür qaynar bir həyatda olmazdım mən. Artıq 4-cü dəfə keçirilən əlillər arasında bowling çempionatına bu il 29 idmançı qatılıb. Onların hər biri yarışa ciddi hazırlaşıb. Mən çox şadam ki, fiziki məhdudiyyətli insanların bura bir yığışı, çox gözəldir və yarışda saf rəqabət gedir burada. Yarışın iştirakçıları bowling oyununun gələcəkdə Paralimpiya oyunlarına daxil olunacağına ümid edirlər. Ümumiyyətlə, hər bir idman növrünün bir tarixçəsi vardır. Hansısa bir ölkədə yaranır, getdikcə kütləvi halına dönür və sonradan Paralimpiya oyunlarına daxil olunur. Ola bilsin ki, nə zamansa bowling idman növrü də Paralimpiya oyunlarına daxil ediləcək. 3 saat davam edən gərgin yarışın qalibləri qadınlar arasında 1-ci Bahar Şıxeyva, 2-ci Gülnaz Hidayət qızı, 3-cü Azərdə Abdullayev oldu. Kişilər arasında isə 1-ci yerdə Amit Həsənquliyev, 2-ci yerə Elçin Bayramov, 3-cü yerə Elvin Aslanov layiq görüldü. Qalib olmaq xoş bir hissdir. Mən istəyərdim ki, yəni fiziki məhdudiyyətdə olmamıza baxmayaraq, biz əgər bu qədər işlər görüb belə qalibiyyətlərə imza atırıqsa, istəyərdik ki, sağlam insanlarda, sağlam ruha sahib olsunlar. Yəni, heç vaxtından şükürlük eləməsinlər. Ən önəmlisi isə qabaqdan, qarşıdan gələn beynəlxalq yarışda biz qalib olmağımızdır ki, dövlətimizin bayrağını, Azərbaycanımızın himnini səsləndirək və bunun üçün bundan böyük bizə sevinç yoxdur. Yarışda 1-ci və 2-ci yerlərin sahibləri iyunun 26-sında Milli Paralimpiya Komitəsinin 20 illik yubileyinə həsr olunmuş beynəlxalq turnirdə iştirak edəcəklər. Turnirdə Rusiya, Ukrayna, Belarus, Gürcüstan, Almanya, Qazaxıstan və İsrail idmançıları da mübarizə aparacaqlar. Süreyya Quliyeva, Əli Surxayoğlu, CBC.